AKP-nin burada məqsədi, yəni Ədalət və İnkişaf Partiyasının və Recep Tayyip Ərdoğanın məqsədi yeni seçici qazanmaq deyildi. Əvvəlki indiyə qədər ən azı bir dəfə Ədalət və İnkişaf Partiyasına səs vermiş, Recep Tayyip Ərdoğana səs vermiş şəxsləri yenidən birləşdirmək idi. Günən salam, xoş gördük sənə ikincidə. May ayında Türkiyədə çox prinsipial və 2 mərhələdən ibarət bir seçki prosesi baş verdi. 14 mayda ilk tur oldu. Heç bir namizəd 50%-dən çox səs toplaya bilmədi və mayın 28-də iqtidar dəyişikliyi baş vermədi. Və Türkiyə seçkilərinin çox maraqlı yanları var. Məsələn, mənim ən çox diqqətimi çəkən məqamlardan biri seçki aktivliyinin az qala 90%-ə yaxın olmasıdır. Çünki normalda inkişaf etmiş seçki institutu olan, seçki institutunun işlək olduğu ölkələrdə adətən bu qədər yüksək iştirakçılığa biz şahid olmuruq. Bəzi avtoritar ölkələrdə harda ki seçkiyə müdaxilələr falan baş verir. Burada bu tip rəqəmləri görürük, amma seçki institutunun işlək olduğu ölkələrdə çox az hallarda bu qədər yüksək iştirakçılıq olur. Elə bu baxımdan da məncə söhbətə buradan başlamaq istərdim ki, Türkiyə seçkilərində iştirakçılığın bu qədər yüksək olmasına biz nə ilə əlaqələndirə bilərik? Çox sağ ol Fərid. Deməli, Türkiyədə dediyimiz kimi bütün tarixinə baxsaq, biz seçki iştirakçılığının həmişə yüksək səviyyədə olduğunu görə bilərik. Yəni minimum indiyə qədər 70%lar səviyyəsinə düşübdür. Daimi olaraq isə 80-lərdə gəzir, 86, 83, 92, 93 olduğu vaxtlar da olub. Yəni bu seçki aktivliyi əslində belə çox da Türkiyə standartlarında çox da yüksək seçki aktivliyi deyil. Amma yəni dediyimiz kimi tutaq ki, Avropa ölkələrinə baxsaq, bu yaxşı nəticədir. Bunun mən fikirləşirəm ki, ən əsas səbəblərindən biri odur ki, Türkiyə çoxpartiyalı sistemdir və bu Türkiyədəki çoxpartiyalı sistemi biz ifrat çoxpartiyalı sistem olaraq adlandırırıq və bu ifrat çoxpartiyalı sistemlərdə partiyaların bir-birlərindən fikir ayrılıqları çox kəskin şəkildə olur. Yəni tutaq ki, Türkiyə nümunəsində desək, Hüdapar deyir ki, biz şəriətçi kürdləri və belə bir rejim qurmaq istəyirik. Digər tərəfdən tutaq ki, CHP deyir ki, biz sosial-demokratıq nisbətən, MHP deyir ki, milliyyətçi, AKP deyir ki, biz mühafizəkarıq, sağ mühafizəkarıq və belə olan halda cəmiyyət çoxlu şəkildə bölünmüş olur. Cəmiyyət bölünəndə bu kəsimlərin belə deyək də, bu partiyaların nümayəndələri də, təmsilçiləri və yaxud da seçiciləri də öz mövqelərini qorumaq üçün seçkini bir növ var olma mübarizəsinə keçirirlər. Çünki biz Türkiyə tarixində baxsaq görərik ki, bir neçə dəfə olubdur ki, Türkiyədə demək olar partiyalar sıfırlanıbdır. Türkiyə siyasi sistemi sıfırlanıbdır. Məsələn, 80-də hərbi çevrilişindən sonra olmuşdu. Hətta 2002-ci ildə AKP hakimiyyəti gələndən sonra da illərdir olan partiyalar, Ana Vatan Partiyası və s. bunlar demək olar ki, siyasi səhnədən silinlər, çox kiçik partiyalaşdılar və belə olan halda seçicilər artıq seçkiyə getməyi həm bir vətəndaşlıq borcu ilə yanaşı, həm də özlərinin ideoloji savaşı kimi görürlər ki, biz gedib mütləq orada səs verməliyik və öz varlığımızı bu partiyalar vasitəsilə təmin etməliyik. Bu Avropada niyə belə deyil? Avropada bunun belə olmamağının əsas səbəblərindən biri odur ki, Avropada partiyaların fikirlərinin arasında, yəni ölkəyə baxışı, ölkənin problemləri ilə bağlı demək olar ki, ortaq bir razılaşma var. Sadəcə çox kiçik həllər var ki, fərqlər var ki, bunlar seçki nəticələrinə təsir edə bilər və insanlar düşünür ki, yəni tutaq ki, mən seçkiyə getsəm də və yaxud da getməsəm də bu çox da bir şeyi dəyişmir. Təbii ki, burada seçici iştirakçılığının çox fərqli səbəbləri ola bilər seçki aktivliyinin. Ola bilər ki, burada bürokratik əngəllər olsun ki, insanlar gedib orada qeydiyyatdan düşməsinlər, çətin olsun, ola bilsin ümumiyyətlə siyasətə maraq az olsun, xüsusilə gənc nəslin arasında. Avropada biz bunu müşahidə edirik ki, gənclər siyasətə maraqları daha aşağı səviyyədədir. Çünki dediyim kimi, bunun ən əsas səbəbi odur ki, Avropa ölkələri artıq ölkənin problemləri ilə bağlı bütün partiyaların bir növ qeyri belə deyək də formal şəkildə razılaşması var və düşünürlər ki, bu partiyalar çox kiçik dəyişiklik edə bilər. Amma Türkiyədə bu belə deyil. Ən az Avropada heç bir partiya şəriət dövləti qurmaq istəmir. Heç kəs şəriət dövləti qurmaq istəmir. Heç kəs tutaq ki, başdan sona xristian qaydaları ilə, İncillə idarə olunacaq bir
dövlət sistemi və yaxud da heç var sağ radikallar, onlar yavaş-yavaş artır. Amma biz görəcəyik ki, əgər bu sağ radikallar artmağa davam elədiyi müddətcə həmin ölkələrdə də seçki iştirakçılığı artmağa başlayacaq. Çünki artıq bu sistemin müdafiəsi rolunu oynayacaq. Amma Türkiyədə belə deyil. Onlar bir növ varoluş mübarizəsi, var olma mübarizəsi aparırlar. Onun üçün fikirləşirlər ki, seçkiləşdirəcəm və səslərinin bir səsin belə hər şeyi dəyişə biləcəyini düşünürlər eyni zamanda. Amma Türkiyə nümunəsinin məncə çox maraqlı yanlarından biri də budur ki, son illər ölkənin iqtisadiyyatı ilə bağlı çox ciddi problemlər var. Yəni son 2-3 ildə Türk lirəsi bir neçə dəfə dəyər itirib. Yəni bəzi aylarda ölkədə inflyasiya 80% belə ötür və hazırda və ümumiyyətlə son bir neçə il ərzində Türkiyə inflyasiya göstəricisinin dünyada ən yüksək olduğu 2-3 ölkədən biridir. Hətta bəzi hallarda Venesuela ilə eyni səviyyədə bir inflyasiyadan söhbət gedirdi. Yəni ölkədə iqtisadi vəziyyət son bir neçə ildə çox ciddi pisləşib və bu da təbii ki, əhalinin rifahına kəskin təsir edib. Digər problemlər də var. Məsələn, bu ilin fevralında ölkədə çox dəhşətli bir zəlzələ baş verdi. 50 mindən çox Türkiyə vətəndaşının həyatını itirdi və hökumətə etirazlar artdı bu prosesi yaxşı idarə edə bilmədiyi üçün. Digər bir ciddi problem miqrant məsələsidir. Ölkədə milyonlarla miqrantlar var və cəmiyyətin əhəmiyyətli bir hissəsi bundan razı deyil, istəmir bu prosesin belə davam etməsini və əslində bütün bu problemlərin fonunda belə bir gözlənti var idi ki, iqtidar partiyasının bu dəfə seçilmə şansı bəlkə də yoxdur. Amma biz gördük ki, əslində səs faizi olaraq əvvəlki seçkilərlə müqayisədə Ədalət və İnkişaf Partiyası bir o qədər də səs itirməyib. Bu məqam çox maraqlıdır. Məsələn, AK Parti, Türkiyə iqtidarı öz seçicilərini necə belə konsolidasiya eləmək baxımından, aktiv saxlamaq baxımından nəyi nəzərə alır? AK Partinin hansı doğru addımları bu nəticəyə gəlir ki, bu qədər ölkədə problemlərin olmasına baxmayaraq, yəni seçici səsinin 52% məncə təxmin o demək ki, ölkə əhalisinin səs verib verməsinə asılmayaraq 40%-dən çox hissəsi bu partiyaya səs verir və məncə bu kifayət qədər yüksək göstəricidir. Bu baxımdan bunun səbəbləri maraqlıdır ki, niyə orta statistik AKP seçməni bu qədər ciddi prosesdən baş verməsinə baxmayaraq hələ də iqtidar partiyasının ətrafında qalır. Birinci məncə biz bura fokuslanmalıyıq ki, burada 52% səs Ədalət və İnkişaf Partiyasına yox, məhz Recep Tayyip Ərdoğana səs verilib və bu ikinci turda səs verilibdir. Birinci turda biz baxırıq ki, xüsusən parlament seçkilərində Ədalət və İnkişaf Partiyası sadəcə 35% yaxın səs toplayıb, ancaq koalisiyası ilə birlikdə parlamentin yarısından çoxunu yenə də 322 deputat ala bilmişdilər. Dediyiniz səbəblər seçicilərin qərar verməsinə təsir eləyə bilir. Ancaq biz bunu düşünməliyik ki, Türkiyə seçici, ümumiyyətlə dünyanın heç bir yerindəki seçici sadəcə rasional düşünüb və qərar vermir. Müxtəlif belə deyək, seçici davranış modelləri var və bunlardan sadəcə biri rasional seçim modelidir ki, seçicilər baxırlar, iqtisadi göstəricilərə baxırlar, partiyaların vədlərinə baxırlar, onlara ən uyğun olan vəd və əvvəlki fəaliyyətlərinə baxırlar, buna uyğun səs verilir. Bu rasional seçim modelidir. Ancaq biz Ədalət və İnkişaf Partiyasının, həmçinin Recep Tayyip Ərdoğanın seçki kampaniyasına baxsaq, biz görəcəyik ki, kampaniya əsas etibarilə iki ana xəttin üzərində qurulmuşdur. Bunun birincisi o idi ki, milli təhlükəsizlik məsələsi. Baxın, daha çox ittiham eləyirdilər qarşı tərəfi, müxalifəti ki, bunlar terror təşkilatları ilə bir yerdədirlər, Fəthullahçı terror təşkilatı bunları dəstəkləyir, FETÖ, PKK bunları dəstəkləyir, hətta xatırlayırsınız, saxta videolar yayımladılar və s. Seçkini bir növ milli təhlükəsizlik məsələsinə çevirdilər. Və insanlar artıq türk seçicisi və xüsusilə də mühafizəkar kəsim qətiyyən bir milli təhlükəsizlik və tutaq ki, iqtisadi göstərici məsələsində iqtisadiyyatı seçmir. Hər zaman milli təhlükəsizlik. Bu Türkiyənin belə deyək, yaradılış prinsiplərinə də daha uyğun olandır. Yəni Türkiyə 1920-ci illərdə müharibə aparanda da heç kəs iqtisadi vəziyyəti düşünmürdü. Sadəcə var olmanın, bir ölkə olaraq, bir dövlət olaraq var olmanı düşünürdü və bu gün AKP seçki kampaniyasını bunun üzərinə qurdu. İkinci tərəf orasındadır ki, Ədalət və İnkişaf Partiyası və Recep Tayyip Ərdoğan kampaniyasını dəyərlər prizmasından qurdu və biz buna deyirik bir növ sosioloji model, seçici davranışının sosioloji modelidir ki, baxın, bunlar iqtisadiyyat və s. deyirlər, soğan deyirlər, nə bilim,
yemək deyirlər, mətbəx deyirlər, ancaq bunlar LGBT-çidirlər və bu mühafizəkar kəsimi indiyə qədər səs vermiş kəsimi öz ətrafında toplaya bildi. Biz bunu kampaniyanın belə aparılmasını, yəni bir növ AKP-nin burada məqsədi, yəni Ədalət və İnkişaf Partiyasının və Recep Tayyip Erdoğanın məqsədi yeni seçici qazanmaq deyildi. Əvvəlki indiyə qədər ən azı bir dəfə Ədalət və İnkişaf Partiyasına səs vermiş, Recep Tayyip Erdoğana səs vermiş şəxsləri yenidən birləşdirmək idi. Və biz nə görürdük? Məsələn, 2018-ci il seçkiləri ilə müqayisəli təhlil edək. Ədalət və İnkişaf Partiyasının seçki mahnısı nə idi məsələn? 2014-də, 2018-də Dombura idi. Bir növ bir hücum musiqisi idi. Amma seçkidən sonra və seçki kampaniyası vaxtında biz nə gördük? Məsələn, Erdoğan duyanlara, duymayanlara mahnısını oxuyurdu. Daha romantik, məni tək buraxmayın, məni Əbdülhəmidin yalnızlığına buraxmayın. Yəni insanların o mənəviyyatına və romantikasına bir növ təsir eləməyə çalışırdı ki, ona səs vermiş kütləsini öz ətrafında birləşdirə bilsin və bunu da birləşdirə bildi. Biz nəticələrə baxanda görürük ki, bunu eləyə bildi və belə deyək də, o türk dilində bir şey o bam teli, seçicinin bam telinə toxuna bildi ki, birinci turda demək olar ki, 500 min səslə, halbuki əslində birinci turda da qalib gələ bilərdi, biraz daha şey olsaydı. Amma iki turlu seçki Türkiyə tarixində bir ilk idi. Amma bu həmçinin də Recep Tayyip Erdoğana da bir siqnal idi ki, baxsan birinci turda biz səni seçmədik, səhvlərin var, ancaq ikinci turda seçdik. Bu Ədalət və İnkişaf Partiyasının və Erdoğanın üçün də yeni dövr üçün bir növ siqnallar ola bilər mənim fikrimcə. Elə çox maraqlı bir məqama toxundum. Mən də növbəti sualımı mövcud iqtidarın gələcəyi ilə bağlı vermək istəyirdim. Çünki dediyimiz kimi Ədalət və İnkişaf Partiyası seçkidən qalib çıxıb, amma bu hələ ölkənin problemlərinin həlli olması demək deyil. Hətta biz seçkidən sonraki ilk iş günündə belə Türk lirasının ciddi dəyər itirməsinə və bir çox sahələrdə qiymət artımlarının şahidi olduq. Bu baxımdan mənə maraqlıdır ki, indiki konjunkturada iqtidarın həm Türkiyə iqtidarının daxili siyasət baxımından, xarici siyasət baxımından, ümumiyyətlə bu ideoloji yanaşmaları baxımından hansısa bir dəyişikliklər gözləməyə dəyərmi? Yəni gələcək 5 il ki, hətta bəzi iddialar var ki, bu 5 il bəlkə də sona çatmayar, bu iqtisadi problemlər davam etsə, hansı ssenarilər var? Qarşıdakı illərdə Türkiyəyə bu seçimin nəticələri nələr vəd edir? Bundan başlayaq ki, Türkiyədə Recep Tayyip Erdoğanın siyasi portretinə baxsaq, biz onun heç vaxt belə deyək də təxmin edilən addımları atdığını çox da görə bilmirik. Məsələn, seçkidən qabaq nə deyilirdi? Seçki ikinci tura qalsa, müxalifət bunun üzərində durmuşdu ki, ölkədə böyük xaos ola bilər, nə bilim partlayışlar ola bilər. Əvvəlki dövr belə deyək də 2015-2016-cı il seçkilərində deyirdilər, istinad edirdilər. Bunlar iqtisadiyyatı həll edə bilməyəcəklər və s. Ancaq biz bu gün seçkidən sonra baş verən hadisələrə baxanda görürük ki, Recep Tayyip Erdoğan yenə müxalifəti bir növ gözləmədiyi addımları atmağa başlayıbdır. Məsələn, Türkiyə tarixinin ən yaxşı iqtisadiyyat nazirlərindən biri, Maliyyə və Xəzinə naziri Mehmet Şimşeki Erdoğan dəvət edibdi, görüşüblər bir neçə dəfə və gözlənilən odur ki, bütövlüklə iqtisadiyyat Recep Tayyip Erdoğanın belə deyək, özünün şəxsi kurasiyasından çıxıb Mehmet Şimşeyə tapşırılacaq ki, Şimşek dünya finans mərkəzləri ilə çox yaxşı əlaqələri olan bir şəxsdir, dünyada tanınırlığı olan bir şəxsdir və 2013-cü ilə qədər Türkiyə iqtisadiyyatının yaxşı davam eləməsində də ciddi belə deyək, səyləri olan adamdır. İkinci bir məsələ nədir? Erdoğan yəqin ki, gözlənilən odur ki, yeni belə deyək də kabinetdə bütünlüklə bütün nazirləri dəyişəcək. Onsuz da əksəriyyətinin millət vəkilləri, bəli. Onlar dəyişildi və son xəbərlər bu idi ki, o öz belə deyək komandasını da bildirib ki, bu bir bayraq yarışıdır. Biz artıq bu bayrağı yeni şəxslərə verməliyik və mənim müşahidə etdiyim odur ki, belə deyək, mətbuatdan oxuduğum, gəldiyim nəticələr budur ki, Erdoğan daha insanların gözündə sevgisi, rəğbəti olan, daha hörmət edilən şəxsləri kabinetinə qoşacaq və yəni nazirlik postları verəcək onlara və bu şəxslər artıq Erdoğanın reytinqinə həm də hökumətin yenidən belə deyək də ikinci bir yenidən doğuşuna səbəb olacaq. Bayaq dediyim o
Ərdoğan türk xalqını çox yaxşı tanıyır və o başa düşdü ki, türk xalqı birinci turda onu seçməməklə ona artıq bəzi şeyləri dəyişdirməli olduğunu da göstərib və indiyə qədər müşahidə etdiyim odur ki, Ərdoğan bunları dəyişdirməyə başlayıbdı. Mehmet Şimşek olsun, Hakan Fidanın təhlükəsizlik məsələlərindən tam belə deyək, cavabdeh şəxs olmağı, eyni zamanda İbrahim Kalının Xarici İşlər Nazirliyi məsələləri müzakirə olunur hal-hazırda. Bu İbrahim Kalın olsun, Mehmet Şimşek olsun, Hakan Fidan olsun, elə bu üç şəxsin özü türk xalqının gözündə müəyyən qədər prestijli qalan adamlardır və Ərdoğan müşahidə etdiyim o dediyim kimi səhvlərindən dərs çıxarıbdı və başa düşübdür. Türkiyənin belə deyək, bu daxili siyasəti ilə bağlı bir tərəfdən, Türkiyənin xarici siyasətində isə mən düşünürəm ki, Ərdoğan yenidən həm Rusiya və Qərb arasında bir növ körpü rolunu oynamağa çalışacaq. Çünki Rusiya-Ukrayna müharibəsində biz gördük ki, Türkiyə konkret bir mövqe tutmadı. Hər zaman körpü rolunu oynadı. O taxıl koridoru olsun, danışıqlar üçün İstanbulu təşrif elədi və bir dəfə də görüş Antalyada bir görüş oldu Rusiya-Ukrayna. Yəni Türkiyə bu dünyanın hal-hazırda iki qütbləşdiyi bir vəziyyətdə konkret olaraq bir mövqe tutmayacaq və bu xətti davam elətdirməyə çalışacaq Rəcəb Tayyip Ərdoğan. Çünki burada hər hansısa bir ciddi problem görmür. Ancaq problem daha Qərblə olan münasibətlərdədir ki, burada da artıq Qərbindən yeni razılaşmalara gedə biləcəyini mən düşünürəm. Onların bəzi tələblərini qəbul edə biləcəyini, ölkənin daha dediyim kimi dünyaya açılmağını tələb edə bilər. Məsələn, son açıqlaması bu idi ki, bildiyiniz kimi Türkiyə Şengen vizasında dünyada ən çox rədd cavab alan ölkələrdən biridir. Və Ərdoğan dedi ki, biz bunu dərhal Avropa İttifaqı ilə danışıb həll etməyə çalışacaq və yəni artıq bu onu göstərir ki, Ərdoğan özü də problemlərin olduğunu görür və bunları həll etməyə çalışır. Ancaq burada nə qədər bacaracaq, nə qədər bir növ o əvvəlki təcrübələrini, o özgüvəni kənara qoyub yeniliyə açıq, ətrafındakı insanları dinləməyə meylli olsa, o qədər uğurlu ola biləcəyini düşünürəm. Çünki bir növ o seçinin 52% olması Ərdoğanın çox da rahat olmamasına gətirib çıxardı və Ərdoğan artıq istədiyi hər şeyi eləyə bilmir. Məsələn, Hüdaparı belə deyək, bir növ neytrallaşdırmağa çalışır hal-hazırda və görürük ki, bir növ sakitləşdirir və əvvəlki 2002 sonrası Ədalət və İnkişaf Partiyası dövrünə qayıtmağı xəyal edir. Amma mən də bu məsələyə bağlı bir məsələni qeyd etmək istəyirəm ki, ola bilər ki, kadr təyinatları və s. oradan da uğurlu kadrlar olsun, amma mənə elə gəlir Ədalət və İnkişaf Partiyasının 2002-ci ildən sonrakı o iqtidara yeni gəldiyi dövrdəki iqtisadi, sosial uğurları həmin kadrlarla yanaşı, həm də ölkədəki o münasibətlər sisteminin bir nəticəsidir. Çünki onda Türkiyə parlament respublika idi və hökuməti baş nazir təyin edirdi. Parlamentin səlahiyyətləri daha çox idi, hökumət daha çox nəzarət edə bilirdi. Media və məhkəmə hüquq sisteminin indiki vəziyyətindən daha fərqli bir mövqe var idi. Xarici investisiyalara yanaşma fərqli idi. Yəni sadəcə eyni və yaxud daha ixtisaslı kadrların vəzifə başına gətirilməsi struktur islahatı sayıla bilməz də. Biraz daha o məsələlərə yanaşma lazımdır. Məncə hələ Türkiyə doğrudan da Ərdoğanın o 2002-dən sonrakı dövrə qayıtmasını görmək üçün biz o münasibətlər sisteminin də dəyişməsini görməliyik. Bir vacib məqam da ondan ibarətdir ki, məncə Ərdoğan özünün enerjisi də 2002-dəki kimi enerji deyil. Bu baxımdan biraz mənə indiki məqamda biraz şübhəli gəlir. Eyni effekt olacaq yoxsa yox? Təbii ki, eyni effekti biz gözləyə bilmərik. Çünki 2002-ci ildə Ədalət və İnkişaf Partiyası hakimiyyətə gələndə xüsusilə iqtisadi islahatlarda, sən özün daha yaxşı bildiyin kimi, əvvəlcədən başlanan bir iqtisadi islahatlar var idi. Kəmal Dərvişin iqtisadi islahatlar paketi var idi və Ədalət və İnkişaf Partiyası bu paketi davam elətdirdi və nəticə gəldi. Amma bu gün onlar hətta Ədalət və İnkişaf sıfırdan yox, mənfidən başlayırlar. Biraz rəqəmlərlə desək, Milli Bankın rezervləri də mənfidədir. Onun göstərir ki, mənfidən başlayırlar və belə olan halda təbii ki, çox çətin olacaq. Amma mən düşünürəm ki, Ərdoğan 2002-ni xəyal eləyir və bu dövr daha çox özündən sonrakı dövrə hazırlıq məqsədi güdür. Bilmirik ki, özünün belə deyək də özündən sonrakı kim olacaq, o kimi işarə eləyəcək. Ancaq bu hüquqi olaraq da son dövrüdür. Ərdoğan əgər
konstitusiya dəyişikliyi olmasa, referendum olmasa, bir də onu deyə bilər ki, parlamentdəki deputat sayı konstitusiyanı dəyişdirməyə bəs eləmir, mütləq referenduma getməlidir. Bu riski gözə alacaqmı bilmirəm. Ancaq təbii ki, bu tam struktur islahatlar və Türkiyə 2 ilin sonunda çox möhtəşəm bir ölkə olacaq, yox. Amma ən azından onu görə bilir ki, Erdoğan özü də bugünkü vəziyyətdən heç də razı deyil və o xalqdan o siqnalı aldı. İndi əlindən gələni eləməyə çalışacaq. Bunda nə qədər uğurlu olacaq, nə qədər dediyimiz kimi o idarə etmə təfəkkürü məsələsi var da, buradakı idarəetmə təfəkkürünü nə qədər aça biləcək, nə qədər qapalı, yox, dünyaya açıq olacaq. O 2002-yə nisbətən daha çətin olacaq. Amma gördüyüm odur ki, biraz daha cəhd eləyir. Xüsusilə də kadrları ilə, insanlara yanaşması ilə. Çünki normalda biz nə görürük? Dediyim kimi, o daha çox Erdoğan hücum şeydir. Amma burada seçkidən sonra hücum elədiyi tək şəxs Kılıçdaroğlu idi. Bütün hər kəsi belə deyək də qucaqladığını bildirməyə çalışırdı ki, yəni insanlardan dəstəyi alsın. Bu proseslərin ən vacib hissələrindən birində də müxalifət dayanır. Türkiyə müxalifəti bu dəfə seçkiyə müxalifətin əsas hissəsi koalisiya ilə getmişdi. Altılı masa adlandırılan və artıq seçkidən sonra bu ittifaqın dağılması ilə bağlı bəzi açıqlamalar var. Bu baxımdan Türkiyə müxalifəti çox qınanır ki, düzgün strategiya qurulmadı və s. Dediyimiz kimi, məsələn, bir tərəf odur ki, bu qədər problemə rəğmən Erdoğan bu qədər çox səs ala bilirsə, demək burada tək günahı müxalifətdə görmək yetərli deyil. Amma digər bir tərəfdən fərqli perspektivlər ola bilərdimi? Yəni sualımın iki hissəsi olacaq. Birincisi, müxalifətin proses boyunca hansı səhv addımlarını müşahidə etdiyi və Türk müxalifətinin gələcəyi necə görünür? Çünki seçkidə millətçi səslərin kifayət qədər çox olduğunu gördük. Türkiyə İşçi Partisi yeni siyasi yeni görünən bir partiyanın kifayət qədər səsləri var idi, hansı ki Kürd partiyası kimi bilinən HDP-nin səslərinin, Yeşil Sol partiyanın səslərinin nisbətən azaldığını görürük. Yəni çox maraqlı trendlər var. Bu baxımdan Türkiyə müxalifətinin gələcəyi ilə bağlı nələr indiki dövrdə gözə çarpır? Mənim fikrim budur ki, Türkiyə müxalifətinin ən birinci səhvi namizəd səhvi idi. Bu namizəd, yəni Kəmal Kılıçdaroğlu qətiyyən bütövlüklə türk müxalif kəsiminin və Erdoğana qarşı olan kəsimin namizədi yox. Sırf o altılı masadakı, hətta Meral Akşener'i biz kənara qoysaq, digər 5 partiyanın namizədi idi Kəmal Kılıçdaroğlu. Təbii ki, Kəmal Kılıçdaroğlu Türkiyənin ən böyük müxalifətin, ana müxalifət partiyasının sədri idi. İlk ağla gələn namizədlərdən biri olmalı idi. Ancaq burada belə bir şey var ki, seçkidən əvvəlki anketlər, sorğular onu göstərirdi ki, Kəmal Kılıçdaroğlu Erdoğan qarşısında ən az səs ala bilən namizəd idi. Və biz əgər CHP-nin, Cümhuriyyət Xalq Partiyasının əvvəlki qalib gəldiyi seçkilərdə, xüsusilə bələdiyyə seçkilərinə biz baxsaq, görəcəyik ki, CHP hər zaman qalib gəldiyi vaxt sağ yönümlü, amma CHP-dən olan namizəd vasitəsilə qalib gəlir. Məsələn, Əkrəm İmamoğlu, İstanbul Böyükşehir Bələdiyyə Başqanı. Əkrəm İmamoğlu'nun ailəsi DYP-li, Doğru Yol Partisindən, yəni bir sağ kökənlidir. Bunu qəbul etmək lazımdır. Türkiyədə sağ seçici kütləsi sola nisbətən daha böyükdür. Sosial demokratlara nisbətən daha böyükdür. Mansur Yavaş keçmiş MHP-li idi, qalib gəlmişdi və sorğular da onu göstərir ki, bir Mansur Yavaşın, sonra Əkrəm İmamoğlu'nun, üçüncü isə Kılıçdaroğlu'nun belə deyək də sıralasaydılar, bu formada olacaqdı. Hətta Mansur Yavaşın birinci turda qalib gələcəyini təxmin edilirdi. Ancaq burada şübhələr vardı, Kürd seçicisi ilə bağlı idi. Amma Kəmal Kılıçdaroğlu özünün qurduğu masa ilə, vasitəsilə bir növ öz namizədliyini təsdiqlədi. Hətta biz gördük ki, son elan olunmamışdan qabaq Meral Akşener etiraz elədi, çox ciddi şəkildə bu xalqın namizədi deyil dedi, bizə bunu məcbur edilir dedi. Ancaq sonradan nə oldu? Mansur Yavaş və Əkrəm İmamoğlu'nun belə deyək də prezident köməkçisi, vitse-prezidentliyi adı ilə Meral Akşener razılaşdırmaq məcburiyyətində qaldı. Ancaq biz gördük ki, bu model uğursuz oldu. Çünki Kəmal Kılıçdaroğlu'nun profil olaraq, siyasətçi profil olaraq qətiyyən sağ seçicidən səs ala bilən profil deyil. Yəni illərdir və indiyə qədər Erdoğanla girdiyi bütün seçkiləri uduzub, hətta özünün namizəd kimi girdiyi, Erdoğana qarşı olmasa Kadir Topbaşa qarşı girdiyi İstanbul Bələdiyyə Başkanlığı seçkilərini də uduzub. Biz deyə bilərik ki, Kəmal Kılıçdaroğlu'nun qalib gəldiyi seçkilər özünün fərdi olaraq sadəcə CHP daxilindəki
xüsusilə də Muharrem İnceyə qarşı olan seçkilər idi ki, bu seçkilərdə qalib gəlib və nəticədə prezident seçkilərində də o gözlənilən kimi məğlub oldu. Kılıçdaroğlu'nun düşüncəsi bu idi ki, bu masa ətrafında xüsusilə sağ partiyaları, sağ mühafizəkar partiyaları toplayaraq Ədalət və İnkişaf Partiyası seçicisindən, Erdoğan seçicisindən səs almaq idi ki, baxın biz hər kəslə birlikdəyik, bizim heç bir problemimiz yoxdur və s. Amma unutduğu bir şey var idi. İstər Əli Babacan olsun, istər Əhməd Davutoğlu olsun. Xüsusilə bu ikisi sağ seçicinin arasında bir növ xəyanətkar kimi tanınır. Ki, onlar Ədalət və İnkişaf Partiyasına xəyanət edib gediblər. Belə olanda onlara hər hansı bir səs verilmək, səs gözləmək mümkün deyildi. Və biz bunu bu partiyaların belə deyək də öz sorğularında da görürdük ki, özləri partiya olaraq seçkiyə girsəydilər 1-2% səs toplaya bilməyəcəkdilər böyük ehtimal. Ona görə də CHP-nin belə deyək də CHP adından girdilər və bu seçkinin ən böyük qalibi onlar oldular. Çünki 0.1% səsləri ilə 35-ə yaxın ümumilikdə hamısı deputatları oldu. Və demək olar ki, bu belə deyək dizayn, siyasət dizaynı uğursuzluğa səbəb oldu, çökdü. İndi burada ikinci mərhələ gəlir ki, CHP-nin sizin sualınıza cavab olaraq və müxalifətin davamı, yəni gələcəkdə nə olacaq? Mən düşünürəm ki, artıq müxalifətin öz daxilində də ciddi narazı səslər başlayıbdır. Biz bunu harda gördük? Kürdlərin partiyası olan HDP və yaxud da Yaşıllar Sol partiyasının sədri həbsdə olan Səlahəddin Demirtaş siyasətdən getdiyini, aktiv siyasətdən getdiyini açıqladı. Bir növ partiya sədrliyindən getdi. Bu günlərdə CHP-nin idarə heyəti istefa verdi və artıq CHP daxilində də Kəmal Kılıçdaroğlu'na qarşı bir müxalif kəsim ciddi şəkildə formalaşmağa başlayıb. Bununla yanaşı nisbətən kiçik partiyalar da aktiv kampaniyaları ilə özlərinə bir növ rəğbət toplamağa başlayıblar. Dediyimiz kimi TİP bunlardan biridir. Baxmayaraq ki, seçkidə 3% keçə bilmədi, parlamentə düşə bilməsə də Zəfər Partiyası xüsusilə miqrant məsələsindəki yanaşmasına görə bunlardan biridir. Yenidən Rəfah məsələn, baxmayaraq ki, iqtidarın yanındadır, amma 4-5 deputatları hətta 5 deputatla parlamentdə təmsil olunur. Nə qədər qaralanma kampaniyasına məruz qalsalar da Məmləkət Partiyasının xüsusilə gənclərdən aldığı bir 1%-ə yaxın səs var. Mən düşünürəm ki, əgər Türkiyənin bu böyük müxalif partiyaları əgər öz daxillərinə dəyişmə getməsələr, İYİ Partiya olsun, Cümhuriyyət Xalq Partiyası olsun, HDP həmçinin olsun, bunların seçiciləri artıq bu xırda partiyalara doğru sürüşməyə başlayacaqlar. Mən demirəm ki, bunların səsi 5%, 3%-ə düşəcək, amma bu seçkidəki nəticəni belə toplamaya bilərlər. Ona görə əgər hökumətdə dəyişiklik istəyirlərsə, birinci özlərinə başlamalıdır ki, Əkrəm İmamoğlu'nun son açıqlamaları bunu göstərirdi ki, hər yerdə dəyişim olmalıdır və CHP-nin də sədrliyinə namizəd, ən güclü namizəd olaraq hal-hazırda Əkrəm İmamoğlu görünür. Böyük ehtimal ki, CHP-də də, İYİ Partiyada onsuz da qurultay olacaq iyun ayında. Böyük ehtimal ki, CHP-də də qurultay olacaq və bu iki böyük müxalif partiyada artıq dəyişməyə başlamalıdır və başlayacaqlar. Maraqlı söhbət üçün çox təşəkkür edirəm sənə. Mən təşəkkür edirəm, sağ ol. Thank you.